Havanın tədricən soyması qripə yoluxma riskini də artırır. Qripdən qorunmaq üçün ölkəyə 4 valentli vaksinlərin gətiriləcəyi ilə bağlı məlumat vermişdi. Bəs bu peyvəndlərin orqanizmə hər hansı zərəri varmı və proses hansı prinsip əsasında həyata keçiriləcək? Bu və digər suallara əməkdaşımız Sədaqət Süleyman cavab axtarıb. Payız-qış mövsümü respirator infeksiyaların, o cümlədən qrip virusunun yayılma ehtimalını yüksəldir. Mütəxəssislər deyir ki, bugün dünyanı bürüyən koronavirus infeksiyasını əksər insanlar simptomsuz və ya yüngül formada keçirir. Bəs maraqlıdır, COVID-19'u bu cür keçirən insanlar həm də qrip infeksiyasına yoluxsalar, bu onların səhhətinə necə təsir göstərə bilər? Mütəxəssislərin fikrincə, iki virus infeksiyasının paralel getməsi insan səhhətində daha çox ağırlaşmalara, eləcə də ölüm hallarının sayının artmasına səbəb ola bilər. Odur ki, koronavirusun əhatə dairəsinin günü-gündən genişləndiyi bu dövrdə insanlar qripə yoluxmaqdan özlərini maksimum qorumalıdırlar. Bunun üçün hər kəsə məlum olan qaydalar var. Vitaminlərlə bol qidalardan istifadə etmək, bolluca meyvə tərəvəzləri qida rasionumuza daxil etmək, açıq havada mümkün qədər vaxt keçirtmək və qapalı məkanların gün ərzində bir neçə dəfə havalandırılması mütləq şərtlərdən biridir. Qripdən ənənəvi üsullarla qorunmaqla yanaşı, həm də vaksindən istifadə daha effektiv hesab edilir. Sual yarana bilər, qrip əleyhinə vaksin varmı? Varsa, nə üçün indiyə qədər çoxumuz bundan məlumatsızıq? Və yaxud da bu peyvənddən istifadədə maraqlıyıq mı? Xəbərim yoxdur, amma olmayacağım. İnanmıram belə şeylərə. Bu barədə məlumatım yoxdur axı. Peyvənd olunmaq istəyirsiniz mi? Yəqin ki, bu təsirli olacaqsa, bəli, istəyərdim. Çoxumuz məlumatsız olsaq da, qrip əleyhinə peyvənd var. Həm də illərdir, dünyada, eləcə də ölkəmizdə istifadə edilir. Sadəcə, indi bu vaksinlə bağlı maarifləndirməyə daha çox ehtiyac var. Çünki digər virus infeksiyası, COVID-19'la da mübarizə aparırıq. Bir-birinə bənzədiyi üçün, COVID-lə qripi biz ayırt edə bilmərik və ikinci bir ağlaşma ilə və miks infeksiyonla xəstələrin əslində bu payız aylarında xəstəxana yatışlarını artıra bilərik. Təbii ki, bu da əlavə bir yükdür. Həm də insanların sağlam baxımından da daha ağır formada keçə bilər. Bu baxımdan hər il oktyabr ayında qrip peyvəndə vurulur. Bu, hər zaman tövsiyə olunmuş bir peyvənddir. İllərdir tətbiq edilən qrip əleyhinə vaksin böyükdən kiçiyə hər yaş qrupuna vurula bilər, hətta hamilə qadınlara belə. Bu il gətiriləcək vaksinlərin isə ilk növbədə COVID-19'a yoluxmada risk qrupuna aid olan şəxslərə tətbiqi nəzərdə tutulur. Təbii ki, könüllülük prinsipi əsasında. O, adi bir vaksin deyil. Onun tərkibini Ümumdünya Səhiyyə Təşkilatı təklif edir onun vaksinini, daha doğrusu qabaqcadan müəyyənləşdirilir. Çünki orada elə etmək lazımdır ki, ən çox yayılmış qrip əleyhinə, qrip virusları əleyhinə ştamlar olsun onun tərkibində ki, kütləvi şəkildə qoruya bilsin. Vaksin ölkəyə dövlət vəsaiti hesabına gətirildiyi üçün xəstələrə ödənişsiz vurulacaq. Qrip əleyhinə vaksin əsasən Amerika Birləşmiş Ştatlarında və bəzi Avropa və hətta Asiya ölkələrində istehsal edilir. Ölkəmizə vaksinin hansı ölkədən idxal ediləcəyi məlum olmasa da, bəlli olan odur ki, peyvənd edilən şəxslərdə qripə qarşı bir il müddətində immunitet yaranır. Sədaqət Süleyman, Zaur Dadaşov, xəbərlər.